Bu çəkiliş, yəni gizlin çəkilişdir. İmkan vermir, polis az olaraq eləyir. Ağdam rayonu 4 yol 1 qəsəbəsi yol qırağı bütün nə qədər obyekt tükan varsa, Ağdam icra bacısı ilə Tərtər icra bacısı bütün orqanları, polisləri tökülər. Deməli, kontraktorları ilə, konularla, deməli, cəmat az olaraq eləyə uçururlar. Ona görə ki, bu yol çəkilir deyəmən, bu dövlət buna pul ayırıb. Aldığımız məlumata görə Tərtərin icra bacısından Ağdam icra bacısı bu pulu bacıq yer deyəmən vətəndaşlara zorakı gelib obyektləri sökürlər, pul da vermirlər. Ona görə millət qalxıb ayağa, özün yandıran kim, onları da indi çəkəcəyik, özün nəyəsə qabağına verən kim, traktorun qabağına verən kim. Vamos a ver.